O eyni zamanda qəlbi sevgiylə dolu ailə başçısıdır. Uğurlu iş adamı, ömürgün yoldaşı Xalidə xanımla yaşadığı nağıl kimi sevgidən belə bəhs etdi. Bizim çox-çox uzun bir həyat yolumuz var. Pis gündə, yaxşı gündə həmişə əl-ələ vermişik. O mənim üçün hər şeydi. Mənim dostumdur. Mənim iki gözəl qızımın anasıdır. Neynirsən? Pünhan Ağayevin şəkilləri çatdı mənə, indi göndərdim sənə. Yan-yana qoyub, axşam saat 8-də paylaşarsan. Xalidə xanım həmişə mənə sirdaş olun. Gəlin sizə səmimi bir şey danışım. Bilirəm, dostlarım da bu verişə baxacaqlar. Biz təzə-təzə ailə quranda dostlarımız bizim məhəbbətimizi qısqanırdı. Bu günün özündə də bəzən görürəm ki, qısqanırlar. İş adamının gizli eşqi üzə çıxdı. Gənc xanımla səmimi fotoları yayılan Pünhan Ağayev niyə açıqlama verməkdən qaçır? 2 gündür sosial şəbəkələrdə yayılmış fotoları ilə gündəmi alt-üst edən Pünhan Ağayev bu şəkillər barədə açıqlama vermək istəmədi. Kameralarımızı görən iş adamı heç bir suala cavab vermədən maşınına mindi və məkandan uzaqlaşdı. Pünhan müəllim, salam. Salam. Pünhan müəllim, son çıxan fotolar haqqında nə deyə bilərsiniz? Pünhan müəllim, niyə açıqlama vermək istəmirsiniz? Onu da qeyd edək ki, Pünhan Ağayev ailəlidir. 2 qız övladı var. Ən son xəbərlər üçün kanalımıza abunə olmaq. Alo? Alo? Salam Dəniz xanım. Salam. Ümid eləyirəm, sizi narahat eləmədim. Yox, buyurun, kim idi ki? Danışan Pünhan Ağayevin köməkçisidir. Üzr istəyirəm, kimi? Pünhan Ağayev. Buyurun, eşidirəm sizi. Dəniz xanım, Pünhan müəllim sizdən görüşmək istəyir. Danışmaq istədiyi bir məsələ var. Nə haqqında danışacaq ki? Açığı məsələdən xəbərim yoxdur. Mənə dedi ki, sizlə görüş təyin edeyim. Sizi öz restoranına dəvət edir. Sabah gün orta gələ bilərəm. Dəniz xanım, sabah biraz gecdir. Sizə indi restoran adresini göndərəcəm.
saatte orada olabilirsiniz. Gönderin. Xoş gəlmişsiniz Dəniz xanım. Xoş gördük. Pünhan mənim sizi gözləyir. Buyurun. Xoş gəlmişsiniz. Sağ olun. Zəhmət olmasa qollarınızı qaldırın. Dəniz xanım, bunu eləməliyik. Çantaya baxa bilərəm. Telefon maşındadır. Keçə bilərsiniz. Təşəkkürlər. Buyurun. Dəniz xanım gəldi. Salam Dəniz xanım. Salam. Keçin, əyləşin. Köməkçiniz demişdi ki, mənlə bir məsələ haqqında danışmaq istəyirsiniz. Düzü, sizi belə təsəvvür eləmirdim. Necə yəni? Başa düşmədim. Dəniz xanım, 2 gün əvvəl hər yerdə şəkillərim paylaşıldı. Bir gənc qızla əl-ələ. Kazım biraz araşdırdı, sonra öyrəndi ki, bu şəkillər ən birinci İnstagramda bir səhifədə paylaşılıb. O səhifənin sahibi də sizsiz. Yəqin ki, mən buna görə çağırmamısınız. Elə belə səbəbdir. Pünhan müəllim, bizim səhifəmiz maqazin səhifəsidir. Siz də tanımış bir sima olduğunuza görə yəqin ki... Kimin sifarişi idi? Bu, adi bir restoran qabağına çəkilmiş fotodur. Sizin şəxsi bağınızın hasarına çıxıb çəkməmişik ki... Kimin sifarişi idi, deyirəm. Küçələrdə qızla rahat əl-ələ gəzirsiniz. Sonra da şəkilləri çıxanda təəccüblənirsiniz. Sonra da xəbəri yazanı axtarıb tapırsınız ki, kimin sifarişidir. Mənlə bu cürə danışmağa haqqınız yoxdur. Söhbətimiz hələ qurtarmayıb. Bağışlayın, amma mən bu boş söhbət eləməyə vaxtım yoxdur.
dedim axı. Söhbətimiz hələ qurtarmayıb. Dəniz xanım, uzatmayın, gəlin əyləşin. Bilmək istəyirsinizsə, deyim. Mən heç kimin adamı deyiləm. Bu xəbər də sifariş deyil. Media maqazin uşaqlıqdan xoşuma gəlir. İndi də rəfiqələrimlə bir yerdə bu işi görürəm. Səsinizin tonunu aşağı salın. Sizə söz verən olmadı. Dedim ki, səsinizin tonunu biraz aşağı salın. Siz deyəsən bilmirsiniz da sizin qarşınızdakı kimdir. Kazım. Yaxşı. Sən bizi biraz tək bırax. Düşünürəm ki, Dəniz xanımla razılığa gələcəyik. Dəniz xanım, bildiyim qədər tək yaşayırsınız. Gözəl bir villanız da var. Sağlığınıza qismət. Bu işi pul üçün eləmədiyinizi bilirəm. Amma siz bilməlisiniz ki, bu şəkillərə görə mən iki gündür tənqid olunuram. Hələ təhqir eləyənlər də var, söyənlər də. Bazmış kimi ailəmdə də söz-söhbət yarandı. Qızlarım məni görməkdən qaçırlar. Yoldaşım da məni danışdırmır. Üzümə baxmır. Xəbər ən birinci sizin səhifədə paylaşılıb. Başqa saytlardan sizdən götürüb yazmağa başlayıblar. Gəlin, indi belə bir xəbər çıxardaq. Səhifənizdə ya saytınızda hər nədirsə. Yazıb paylaşaq ki, bu şəkillər montajdır. Kimsə qəsdən elətdirib, siz də bunu real bilib götürüb öz saytınızda paylaşmışsınız bir xəbər kimi. Günhan müəllim, mən izləyicilərimi axmaq yerinə qoya bilmərəm. Onlar nəyin montaj olub-olmadığını çox yaxşı bilirlər. Mən də illərlə qazandığım hörməti itirə bilmərəm. Başa düşdün, illərlə qaşıya-qaşıya gəlib çıxdığım bu səviyyəni yerlə bir eləyə bilmərəm. İmkan verə bilmərəm ki, o boş adamlar əllərində telefon nəsə yazıb məni dolasınlar. Deyirəm, bu yazılan kommentlər sizi daha çox narahat edir. Nəinki ailəvizin sizdən utanmağa. Ünham əlim, üzr istəyirəm. Bayaq məndən menyu istəmişdiniz. Buyurun. Xanımı biraz araşdırdıq. Başqa bir arzınız var? Yox. Gedə bilərsən. Söhbətimiz qutardasa gedə bilərəm. Dəniz xanım, gəlin mən dediyimi eləyək. Bu ən yaxşı variantdır. Pünhan müəllim, mənə yol göstərməyin. Mən neynəyib, neynəməyəcəyimi çox yaxşı bilirəm. Siz niyə belə tərs deyilirsiniz? Heç nədən qorxunuz yoxdur? Qorxmalıyam. Məncə, xəstəxanada yatan atanızı gözünüzün qabağına gətirsəniz daha yaxşı olardı. Təsəbbür edin, kimsə girir yanına, saniyələr içində. Dəqiqə də yox, ha? Saniyələr içində. Atanız... Mənə hədə qorxu gəlirsiniz? Ya da ki, 17 yaşındakı qardaşınız. Məktəbi qurtarmağın az qalıb. Onun da arzuları var, xəyalları var. Amma
Yazı uşaq neynəsin? Yolu keçəndə sürətlə gələn maşın onu vurub, gedir. Siz əməlli başlı mənə şantaj eləyirsiniz. Yaxşı eləyirəm. Bildiyin, əcəb eləyirəm. Heç bir təzə xəbər paylaşmayacaq. Hələ üstünə 5-ini də qoyub artığımı paylaşacaq. Qələt eləyənsən. Danışığınıza fikir verin. Həssəsi bədəniz. Həyatımı elə bir günə qoyaram ki, bütün o dediyin sözlərə görə peşman olarsan. Atamla, qardaşımla mən təhdid eləməyə başlayanda yadıma bir hadisə düşdü. Daha doğrusu bir video. Keçən il bir qız özünü ağlaya-ağlaya video çəkmişdi. Səhv eləmirəmsə adı da Günəl idi. Deyirdi ki, məni Pünhan Ağayevin adamları qaçırdı. Tək deyildim. Yanımda bir neçə dənə də qız var idi. Sonra haqqımızda çoxlu xəbərlər çıxdı. Adınız insan alverində hallanırdı. Amma siz neynədiniz? Çıxdınız, dediniz ki, mənə şər atırlar. Mənə qara yaxırlar. Məni nüfuzdan salmağa çalışırlar. Yaxşı yaddaşım var. Söz açılmışkən, sonra o gün elə nə oldu? Səhv eləmirəmsə, şəhərdən kənarda bir yerdə yolun qırağında ölü tapıldı. Bu məsələnin bura heç bir aidiyyəti yoxdur. Elə bir rəngimiz qaçdı. Bu hadisədən danışanda deyəsən qorxursuz. Mən heç nədən qorxmuram. Başa düşdün? Mən heç kəsdən qorxmuram. Cəmaat məndən qorxur. Ətrafımdakı adamlar məni görəndə baş əyirlər. Mənə azbek deyib yaltaqlanırlar. Bütün həyatımı yalan üstündə qurmusan. Bilirsən nə var? Öz həyatımda özüm bilərəm. Nə eləyirəmsə, yaxşı eləyirəm. Əcəb eləyirəm. Deyirsən, cavan qızla görüşürəm, yaxşı eləyirəm. Deyirsən, insan alveri ilə məşğulam, özüm bilərəm, yaxşı eləyirəm. O günəl dediyin qız var, ha? O da ağzın yumardı, ölməzdi. Bir adam bu əməllərini necə belə fəxirlə dilinə gətirə bilər? Bu da mənim bacarığımda, mənim istedadımda. Elədiyimi də deyirəm. Heç nədən də qorxmursan. Nədən qorxmalıyım? Bəlkə kameralardan. Bu zalda bir dənə də olsun kamera yoxdur. Burada ancaq ikimizik. Sən, bir də mən. Məncə bu qədər arxayın olma. Menyudan nəsə seçə bildin? Məncə yox. Çünki o menyu deyil. Orada mənim haqqımda məlumatlar var. Amma heç biri də düz deyil. Maqazin səhifəmdə yoxdur. Onu da bir tanışım işlədir. Mənim atam illər əvvəl ölüb. Qardaşım da heç olmayıb. Bir bacım var idi. Onu da bir il əvvəl öldürdülər. İndi mən iceberg-in görünməyən tərəfini göstərəcəm. Səni saniyələr içində biabır eləyəcəm. Dəqiqə də yox, ha?
saniyələr içində. Səsi paylaşdım. Deməli, mənə kirayə bir ev tuturuq. Villa. Villa niyə? Çünki istər-istəməz adam məni güldürəcək. Qoy elə bilsin ki, çox varlıyam. Şəkillərdə pul qarşılığında paylaşmamışam. Yəni, sənin əsr məqsədi öyrənmək üçün səndən görüşmək istəsin. Ay, sağ ol. Onda sən həmin o evdə 2-3 gün qalmalısın. Hə, görüşənə kimi. Aha. Oldu, çox sağ olun. Təşəkkürlər. Sabahdan Pünhanın köməkçisi. Buzağın açardı? Hə, kopyasını çıxartdım. Əsas məqsəd oldu ki, adam özündən çıxsın. Əməllərini itiraf edəsin. Mən də onda stolun altına mikrofonu yerləşdirmiş olacaq. Sən gələnə kimi hər şey hazır olacaq. Üçün çox darıxıram. Səsi üçün, qoxusu üçün. Mənim əlimdən bu gəldi. Mən ancaq bunu bacara bildim. Sən çox böyük bir iş bacardın. Həm də bunu... Təkcə günü üçün eləmədim.